Belə bir bərabərsizliyin həllini sizə təqdim edirəm. Göründüyü kimi burada loqaritm mərkəzindən x, kosinus x əsasdan 4-dür. Biz 2-nin kvadrat kimi yazıb, loqaritm funksiyanın loqaritmanın o xassəsini nəzərə alsaq, ekvivalent olan bu bərabərsizlik almış olaraq. Burada loqaritm mərkəzindən kosinus x-i bir a ilə əvəz etsək və bununla ekvivalent olan a minus 2, a-da 2 kiçik bərabərdir 1 bərabərsizlik almış olaraq. Burada nəzərə alsaq ki, kosinus x müsbət qiymətlər almalıdır və həm də modulca 1-dən kiçikdir. Deməli, kosinus x 0-1 aralığında dəyişər. Kosinus x 0-1 aralığında dəyişəndə loqaritm 2 əsasdan kosinus x-in qiyməti mənfi ədəd olar. Loqaritmin funksiyanın xassəsinə görə. Aşağı 1-dən böyük, yuxarıdakı ədəd 1-dən kiçik olanda loqaritmik ifadənin qiyməti mənfi olur. Buna görə də biz bu bərabərsizliyin hər tərəfini a-ya vursaq, a mənfi ədəd olduğundan bu bərabərsizliklə ekvivalent olan belə bir bərabərsizlik alarıq. Bunu da kvadratlik bərabərsizlik kimi həll etsək, köklərini tapsaq, kökləri a1, 2, a2 də mənfi 1-ə bərabərdir. Deməli, a 2-dən böyük olmalıdır və mənfi 1-dən kiçik olmalıdır. A 2-dən böyük ola bilməz, çünki onda kosinus x böyük 4 olmalıdır. Bu ola bilməz. Biz bilirik ki, kosinus x-in qiymətləri dedik kimi modulca 1-dən kiçik bərabər olmalıdır, yəni ən böyük qiyməti 1-dir. Deməli, bu variant ola bilməz. Ona görə biz ikinci variantda olan loqaritm mərkəzində kosinus x kiçikdir, mənfi 1 bərabərsizliyi əldə etməliyik. Burada yenə də bu bərabərsizlik, aydın məsələdir ki, bu bərabərsizliklə ekvivalentdir. Yəni, kosinus x müsbət qiymət almalıdır və loqaritmik funksiyanın monotonluğunu nəzərə alsaq, 2-də 1-dən kiçik olmalıdır. Bu bərabərsizliyin həlli də vahid radiuslu dairədə gördüyünüz kimi x oxu, y oxudur. Vahid radiuslu çevrə çəkmişik. Burada biz 2-də 1, x bərabər 2-də 1 oxunu çəkmişik. 2-də 1 kosinusun 2-də 1-ə uyğun qiyməti bildiyimiz kimi pi bölünsün 3 və mənfi pi bölünsün 3-dür. Bunları qeyd eləmişik. Bu nöqtə gördüyünüz kimi pi bölünsün 2 nöqtəsi, burada mənfi pi bölünsün 2 nöqtəsinə uyğundur. Və fikir verin, kosinus x 0-dan 2-də 1 aralığında olanda, yəni kosinus x bu aralıqda dəyişir. 0-2-də 1 aralığında dəyişir. 0-2-də 1 aralığına kosinus x-ə uyğun olan bucaqlar da gördüyümüz kimi, bax, bu bucaqlardır. Bu bucaq, yəni pi bölünsün 3-dən pi bölünsün 2-yə qədər olan bucaq və bir də mənfi pi bölünsün 2-dən mənfi pi bölünsün 3-ə qədər olan bucaqlardır. Ona görə də bu bərabərsizliyin başlanğıc həlli, belə deyək də, bu olacaq. Bu iki aralığın birləşməsi, bu aralıqla bu aralığın birləşməsidir. O da bu formada yazılır. Və biz nəzərə alsaq ki, kosinus x funksiyası dövrü funksiyadır. Onun ən kiçik müsbət dövrü 2pidir. Ona görə də yekun bu bərabərsizliyin həlli bu formada yazmış olarıq. Diqqətinizə görə sağ olun.